Çox sağ olun. Mən e, 9 yaşımda məd mədrasəyə göndərilmişəm. Yəni bizim e, xalqımızda, cəmiəmizdə və kəndimizdə bir çoxlarının inandığına əsasən bu mədrasələrdə oxumaq biraz belə yaxşı düşmürdü. Məni atam saxlamışdı. Quran məktəbinə yolluya, mədrasəyə qoymurdu nəhayət. 9 yaşım olanda Bu kəndin Allah rahmetəylesin mədrəsasının necə deyirlər. O faصل bab məclisdə baba deyirdilər. Bir il, iki il ki mədrəsə müstəxdəmi, qulluq xüsusi zəhmət çəkəni böyük dayımızdı, anamın dayısı idi. Allah rahmetəylesin hacı Reydər Müsəvi. Bu gəldi zoruna mənim sənədlərimi alıb apardı, məni məd mədrəsə yazdırdı. Mən 3-cü sinifdə, 2-ci sinifdə hətta amım askərliyə getmişdi. Mən onun namələrlərini oxuya bilirdim və ona cavab yaza bilirdim. Və bu istedad məndə şükürlər olsun Allah'a var idi. Eyni halda dayım Kərimini rəngarəng -rəng kitablarını oxuyardı. Çoroğlu dastanlarını oxuyardı, Əsli Kərim dastanını oxuyardı kitab üzründən. Mən türkçəni oxumağa da O zamanın elinde olan Türkçe kitaplardan alıp okumakla 3. sınıfta da Türkçenin çok güzel okuyabilirdim. 4. yılda onu yani 13 yaşında şiir yazmaya başladım. Tanz e, şiir ve mersiye edebiyatı sahasında. Ne o her şey. Nihayet ortaokulu orta bitirenden sonra bir neçe yılda elə yazdıklarımı da devam ettim. Tehrana gittim. Tehranda biraz İç məşğələsə yazmağa qoymurdusa, ancaq mütəaləni dayandırmadım. Öncə dediyin kimi mütəaləmi elədim. İnqilabdan sonra yenə də yazmağı bir az bir iki il, yəni mən deyə bilər durğunluq dövrü oldu mənim yazmaqlarımda, ancaq inqilabdan sonra yenə də yazmağa başladım. Ancaq Varlıq məcəlləsi ilə tanış oluncğa Nə dilimizin yazı qaydasını bilirdim, nə dilimizi doğru necə yazmaq oru bilirdim. Heç bir elə o demə indiyə kimi bir çox kitablar mən açmıram. E, Yazçılarının açıram kitabları, açıram amma ümumiyyətlə deyə bilərəm, məsələn Nəhayə kitablarının elə qaydası kimi ki, nə xass bir qaydı yoxdur. Elə o hər kəs öz səligəsi ilə yazır, öz dili ilə yazır. Belə bir e, yolla ged gedir, gedir. Əncəx varlıq məcəlləsini tanış olandan sonra Ustad Mənzuriyyə Xanla ilə tanış olandan sonra mən yavaş-yavaş ədəbi dilimizə çəkildim və eyni halda həmin məcəllələrdən tanış olanda özümü tapdım. Yəni özümdə illər boyu daşıdığım hissilər, öz soykökümə, ədəbiyyatma dilimə olan hissilər onda hələ mən gördüm indi burada mən o susuzluğu söndürə biləcəm. Burada mən o susuzluq ataşına demək bir susuzluğuma bir su verilir mənim. Yəni o günəcən elə mən həmişə bir 2 il elə bir dalışımıza gəzirəm, bir iteyim varmış, onu axtarırdım. Ancaq onu da onunla varlandı mənim tanış olanda gördüm ki, yox, mənə bunu axtarırmışam. Mən öz dilimizi, mədəniyyətimizin soykökümüzü axtarırmışam. Onu tapdım. Və So, soru sordum fəxr doktorasısasında mən yenə yəni fəxr doktorası barədə məndən bir sualınızın içində su bir söz oldu. O da bu ki mən illər boyu çalışdığım nəticəsində və daha çox dədəqorquqsa yenə yəni, daha çox folklora meylləndim, folklora yönəldim, folklor sahəsini işladım, çoxlu kitablar işladım və dədəqorquq kitabını işləməyə başladı. Dedagoğlu kitabımızdan qabaq da məndən qə, yəni mənim kitabından qabaq da burada farsçası, yəni ingiliscədən farsçası Tehran'da inqilabdan qabaq, Təbrizdə inqilabdan qabaq çap olmuşdu. Yəni ingilis dilindən farscaya tərcümə olmuşdu. Cənab Əddarabi tərəfindən, yəni buramsa çap olmuşdu. Və inqilabdan sonra 58-ci ildə rəhmətli ustad Məmməd Əli Fərzanənin himmeti ilə Yenə də Dədə Qorqud kitabı çap oldu. Əlbəttə o da biraz tər tələsikçi. Fursət qorxurdu əldən keçsin. Yenə də bəzi e, xəfəqan şah zamandolan, xəfəqan hakimi olmasın deyə, birbaşa o kölgə Allah eləməsin başımızın üstə gəlməsin deyə tər mütələsik orada Dədə Qorqud kitabını çap elədi. Amma mən Dədə Qorqud